Değerli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun, gününüz uğurlu olsun. Yeni bir mənzil seçməyə gəlmişik Xırdalanda. Deməli, mənzilimiz yerləşir Xırdalanda, tam olaraq mərkəzdə, prospekt yolunun kənarında, Heydər Parkının yaxınlığında. 6 mərtəbəli binanın, yaşayışlı, qazlı, liftli binanın 6-cı mərtəbəsində yerləşir dəyərli izləyicilərimiz və xatırladıram ki, sonuncu mərtəbəyə kimi lift qalxır. Bura mənzilimizin giriş qapısıdır, kafel olan yerlər istepoldur. Girişdə sol tərəfdə mətbəx üçün belə bir yer nəzərdə tutulub. Görürsünüz, ölçüləri olduğunuz genişdir. Keçək mən sizə sanitar qovşağını çəkib təqdim edim. Ümumi sahəsi 56 kvadratdır. Qiymət də çox gözəl və münasib bir qiymətdir. Mən sizə sonda qiymətini də deyəcəm. Sanitar qovşağını çəkib təqdim etdim dəyərli izləyicilərimiz. Görürsünüz, olduqca gözəl və zövqlə təmir olunub. Bura evimizin qonaq otağıdır. Mansar gedir. Yəni bu belə bir mənzillər mansar gedir. Mansar olsa belə sonuncu mərtəbəyə qədər bir daha xatırladıram, lift qalxır. Burada kombi üçün yerdir və belə bir səliqəli balkonu var. Qiymət əla bir qiymət dəyərli izləyicilərimiz. Keçək mən sizə evimizin yataq otağını çəkib təqdim edim. Burada evimizin yataq otağıdır. Deməli, ümumi sahəsi 56 kvadratdır, satış qiyməti 46.000 manatdır. Əla bir qiymətdir. Dəyərli izləyicilərimiz, əlavə məlumat üçün bizimlə əlaqə saxlaya bilərsiniz. Vaxtları bizə dönsün. Çox sağ olun, təşəkkürlər.